biz Qarabağda, biz Şərqi Zəngəzurda rahat-rahat gəzə bilirik, orada məskən sala bilirik, orada yurt sala bilirik ki, mən də getmişdim Qarabağa, o salınan yurtları gördüm, o salınan ev-eşiyi gördüm, orada tikintiləri gördüm, işləyən insanları gördüm, möhtəşəm mənzərə ilə orada rastlaşdım. İndi demək Zəngilan və Füzulidə olmuşam. İndi Laçından görüntüləri istəyirəm görək, sonra studiyada görüşək. Bura Laçındır. Şəkli şumalından tanıyarıq. Apteki var Laçının. Bizim marketi var Laçının. Ailəm çox qalın səhər gəzir Laçının.